Bizə əmr olunan əsas məsələlərdən biri də qardaşlıqdır. Və bu qardaşlığı həyata keçirmək üçün insan müəyyən şərtlərə əməl etməlidir. Yoxsa belə iddialarla qardaşlıq olmur. Qardaşlığı həyata keçirmək üçün insan qardaşını Allah rızası üçün sevməlidir. Və onu haqqında heç vaxt pis zəndə olmamalıdır. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, zəndən çəkinin. Həqiqətən zənn sözlərin ən yalanıdır. Bir-birinizə qarşı insanlardan bir-birinizin eyblərini, insanlar vasitəsilə bir-birinizin eyblərini araşdırmayın. Və bir-birinizə qarşı cəsusluq eləməyin. Yəni, bir-birinizin eyblərini güdüb araşdırmayın. Və sonra buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm وَلَا تَنَافَسُوا Dünyada bir-birinizlə bir-birinizi üstələmək üçün yarışmayın. Yəni, mal cəhətdən mən filan kəsdən üstün olum, hansısa qardaşımdan və yaxud da ki, məqam cəhətdən. Bunlar hamısı qadağan olunub qardaşlığa zidd olan şeylərdir. Və həmçində وَلَا تَحَسَدُوا Bir-birinizə qarşı həsəd etməyin. وَلَا تَبَاغَضُوا Bir-birinizə nifrət etməyin. وَلَا تَدَابَرُوا Bir-birinizə arxa çevirməyin. Ey Allahın qulları, qardaş olun. Fikir ver, şərtlərdir bunlar. Qardaşlığı həyata keçirmək üçün olan şərtlərdir. Səndə bunlardan biri olarsa, sən qardaşlığa qarşı düzgün qardaşlıq eləmirsən. Qardaşlığı sevmirsən. Qardaşlığa qarşı xainlik eləyirsən. Ona görə də zənn çox təhlükəli bir məsələdir. İnsanın qardaşına qarşı qəlbində pis zənn olarsa, artıq bu zəndən digər günahlar əmələ gəlir. Ona görə Allah Subhanahu taala buyurur ki: "Ya eyyuhellezine amenu ictanibu kesiran minez-zanni inne ba'dez-zanni ismun." Ey iman gətirənlər, zənnin çoxsundan çəkinin. Zəndən çəkinin çünki zənnin çoxsu günahdır. "Və la tecessesu və la yaqtab ba'dukum ba'da." Və bir-birinizə qarşı cəsusluq eləməyin və bir-birinizin qeybətini eləməyin. Fikir verin, zəndən nə əmələ gəldi? Artıq sən qardaşına qarşı zənn edirsənsə, ona qarşı artıq başlayırsan cəsusluq eləməyə və onun qeybətini eləyirsən başqa yerlərdə. Ona görə də müsəlmana qarşı qəlbi rahat olmalıdır, geniş olmalıdır və müsəlmanı sevməlidir, onun haqqında pis fikirlərə düşməməlidir. Hətta sənin qəlbində qardaşına qarşı bir zənn oyanarsa, onu dərhal yox elə. Necə ki, Muhammed ibn Sirin rəhməllah buyurur ki, sənə qardaşın haqqında bir şey gəlib satarsa, ya bir əməlin görərsənsə, bir sözün eşidərsənsə, onun haqqında üzr axtar. Əgər üzr tapa bilmirsənsə, denən ki, ola bilsin ki, onun üzrü var, mən bilmirəm.